Xəbər verdiyimiz kimi Qazaxstan prezidenti Kasım Cəlməktokayev Azərbaycan rəsmi səfərinə gəlib və bu səfər çərçivəsində bir sıra önəmli görüşlər keçirilib, amma ümumilikdə bu səfəri sıradan bir rəsmi səfər kimi dəyərləndirmək olmaz. Ona görə ki, bu səfərə olduqca maraq var və bu maraq təkcə Azərbaycan və Qazaxıstan iqtisadiyyatının və yoxsa da ki, həmin o siyasi düşüncə mərkəzlərinin marağında olan bir səfər kimi qeyd olunmur. Xüsusən Rusiya, Ermənistan və eyni zamanda Avropa ölkələrindən də bu səfərlə bağlı ciddi şəkildə təhlillər aparırlar və bundan sonrakı mərhələdə Azərbaycan-Qazaxıstan münasibətlərinin hansı səviyyə çatacağı və sonrakı mərhələdə bu münasibətlər kontekstində hansı addımların atılacağı və yeni bir müttəfiqlik və yaxud da ki strateji tərəfdaşlıq istiqamətində addımların atılacağı gözlənir. Və Azərbaycanda da siyasi ekspertlər bu səfərin bir sıra önəmli detallarını önə çəkirlər və biz də elə indi studiyamızın qonağı ilə Məsk Qazaqstan prezidentinin Azərbaycana səfəri və bu səfər çərçivəsində keçirilən görüşlər fonunda sonrakı mərhələdə Qazaxstan və Azərbaycan jam münasibətlərində hansı yeniliklərin olacağına diqqət çəkməyə çalışacaq qonağımız televiziyamızın əməkdaşı siyasətçi şair şir Rasim Zenovdur. Rasim mənim xoş gördük. Hər vaxtınız xeyir olsun. Öncə xoş sizi bu günkü çarşamba münasibəti ilə təbrik edirəm və bütün xalqımıza bu Novruz ərəfəsində əminamanlıq, sülh və təbii ki, bol rusi bərəkət arzulayırıq. Rəsulməlim, Tokayevin səfərini ümumilikdə neçə kontekstdə dəyərləndirmək olar? Ə, birinci növbədə neçə düşünürsünüz Tokayevin səfəri çərçivəsində aparılan danışıqlar və bu danışıqların nəticəsi olaraq Qazaxstan və Azərbaycan münasibətlərinin hərbi və strateji müttəfiqlik səviyyəsinə qalxması nə dərəcədə reallıqdır? Təşəkkür edirəm. İlkincə mən də sizləri çərşənbə münasibəti ilə təbrik edirəm, tamaşaçılarımızı xoş gəlmidirəm. Və e, ilk növbədə Qazaxstan prezidentinin Azərbaycan səfəri təbii ki, təsadüf deyil. Türk dövlətlərinin qardaşlıq münasibətləri zaman-zaman möhkəmlənməkdə davam edir və o cümlədən e, Qazaxstanın xüsusi ilə dostluq və qardaşlıq münasibətləri yeni deyil Azərbaycanla və eləcə də mərkəzi Asiya ölkələri çərçivəsində Qazaxstanın xüsusi önəmi var, xüsusi rolu var. Bildiyiniz kimi Qazaxstan türk dövlətləri içərisində də müstəsna əhəmiyyətə malik olan bir ölkədir. Və elə mən e, bu baxımdan dəyərləndirirəm ki, Azərbaycan e, Azərbaycanına Tokayevin səfəri e, məhz bu ərəfədə baş tutması da təsadüf deyil ki, e, regionda, Cənubi Qafqaz regionunda gərginliyin yeni mərhələyə qədəm qoyduğu bir vaxtda e, Qazaxstan prezidentinin e, və eləcə də Azərbaycan və Qazaxstan dövlətərarası şurasının 1-ci iclasının keçirilməsi gələcək perspektivdə Qazaxstan və Azərbaycan iki qardaş xalqlar arasında iki tərəfli deyil, çoxtərəfli münasibətləri də ehtiva eləyir özündə və bu həm də Türk dövlətləri birliyi kontekstində dəyərləndirilməlidir. Digər bir tərəfdən Bu çox çəvi şəklədə tarixi hadisələrin davam etməsi, ümumilikdə qlobal ə, proseslərin özünün Cənubi Qafqaza təsiri diqqətdən yayınmamalıdır. Və bu baxımdan ə, güc mərkəzlərinin konsentrasiyası ə, türk xalqlarını dövlət və millət mənafəyi baxımından daha sıx əlaqələrin əlaqələrdə bulunmasını meydana çıxarır və bu baxımdan da təbii ki, Qazaxstan prezidenti ə, səfəri bu səfərdə Qazaxstanla Azərbaycan arasında çoxtərəfli əlaqələrin həm ə, siyasi, həm mədəni həm də iqtisadi əlaqələr baxım kontekstindən dəyərləndirilir mütəxəssislər tərəfindən və bu baxımdan birinci növbədə mən isərdim diqqəti yönəldəm iqtisadi münasibətlərin oynadığı rola. Bildiyiniz kimi Mərkəzi Asiya Türk dövlətləri ilə münasibətlər içərisində həm də iqtisadi münasibətlər özünə məxsus rol oynayır. Bilirsiniz ki, hələ Sovet dövründən postsovət məkanında iqtisadi əlaqələrin bir-biri ilə çəlpəşik, bir-biri ilə qarmaq şəklində bir-birinə münasibətdə elə bir sistem formalaşır ki, bu belə demək mümkünsə qardaş xüsusilə qardaş ölkələrin, qonşu qardaş ölkələrin iqtisadi əlaqələrinin dərinləşdirilməsinə ciddi ehtiyac ortaya qoyur. Baxın, ə, xüsusilə Qazaxstanın da ə, neft sektorunda ümumiyyətlə dünya ə, bazarına karbohidrogen ehtiyatlarının çıxarılması baxımından Qazaxstanın resurslarının ə, çox olması nəzərə alsaq və Azərbaycanla Qazaxstan iqtisadiyatı arasındakı parallellər bir oxşarlığı ortaya qoyur və digər bir tərəfdən hər iki xalqın, hər iki dövlətin iqtisadi çıxarlarına, iqtisadi maraqlarına xidmət etdiyinə görə və elə iqtisadi baxımdan da bu səfərdə Qazaxstanla Azərbaycan arasında imzalanmış iqtisadi sazişlərin çox böyük əhəmiyyəti var. Qaldı ki, siyasi məsələlərə, siyasi məsələlər fasilə çox üzü istə. Siyasi məsələlərə keçməzdən öncə siz çox önəmli məqam vurğuladınız iqtisadi münasibətlər və bu iqtisadi münasibətlər kontekstində orta dəhlisfaktorunun ümumi iqtisadi münasibətlərdəki roluna da toxunaq. Nəzər alsaq ki, prezidentlərin hər ikisi Siyan terminalından Abşerona gələn o, o qatar terminalını da izlədilər və həmin o qatarların hərəkətinin izlənməsi həm də o anlama gəldi ki, mesaj baxımından da o baxımdan əhəmiyyət kəsb elədi ki, yəni bu dəhliz işləkdir və bundan sonrakı mərhələdə də iqtisadi münasibətlərin və transmillli layihələrin e, belə də inkişafı baxımından bu münasibətlər başqa bir istiqamətə yönələcək. Təbii ki, müsbət mənada. O baxımdan istədim orta dəhlizdə toxunaq sonra siyasi münasibətlərə keçəcəyik. Bəli. E, doğrudur. Demək, təbii ki, e, mərkəzi Asiya regionundan potensial və dünyanın super güclərinin marağında olan potensial nəqliyyat dəhlizi baxımından bunu üstündən keçmək olmaz. Təbii ki, orta dəhliz məsələsində Qazaxstanla Azərbaycan Xəzər dənizinin dibindən keçirilməklə demək Qazaxstanın neft qaz ehtiyatlarının və Azərbaycan üzərindən Avropaya çatdırılması böyük önəmli bir layihədir və bu layihədə təbii ki bir sıra ölkələrin süper güclərinin də maraqları vardı və bu baxımdan da Qazaxstanla Azərbaycan arasında əslində həmin o ortaq dəhlizin əsas fiqurları rolunu oynayan bu iki dövlət arasında iqtisadi münasibətlərin dərinləşməsi təbii ki qlobal səviyyədə həmin o, o orta dəhlizə öz təklifəsini verəcəkdir. Və siz vurğuladığınız kimi də hər iki prezidentin e, o, o video çat kaferalarınızda məzəmləsməsi bir daha dünyaya mesaj verdi ki, yəni bu e, qlobal layihə e, region ölkələrinin və ümumilikdə e, qlobal miqyasda e, bütün e, dünyanın maraq çərçivəsindədir və bu layihə daha yeni iqtisadi perspektivlər vəd edir. Təkcə Elə Qazaxstan, Azərbaycan üçün deyil, ümumilikdə dünyanın iqtisadi inkişafından maraqlı olan böyük güc dövlətlərinin özlərinin də marağına xidmət edir. Bə, təbii ki, burada da bir axsama baş verərsə, onu çözə biləcəyi ölkə də Azərbaycanla tamam, Qazaxıstan tamam, deyə bilərəm ki, bunun arxasında duran mesajlardan biri də buydu Hı -hı. və sizin qeyd etdiyiniz kimi siyasi məsələ. Hı -hı. Bəzi ekspertlər hesab edirdi ki, yəni bu mərhələyə qədər əslində Azərbaycan-Qazaxıstan münasibətləri Nazarbayevin Azərbaycana səfərindən sonra Qeyd etmək ki, bu münasibətlərdə bir soyuma var. Çünki Azərbaycanın səfəri çərçivəsində çox yüksək səviyyədə görüşlər, iqtisadi, siyasi, strateji baxımdan önəmli məsələlər müzakirə edildi və bir sıra məsələlərdə rəsmi sərəflər icra olundu. Amma Tokayevin dünən Bakıda yüksək səviyyədə qarşılanması və eyni zamanda Tokayevin də mətbuat açıqlamasında səsləndirdiyi fikirlər həmin ekspertlər necə deyirlər, o münasibət qızılın aşağı salan, <gülüşmülüyor> saqqızını belə deyə desə, saldı torpağa. Bu baxımdan ə, hesab edirəm ki, bu səfər bir daha həm də Azərbaycan və Qazaxstan arasında olan münasibətlərin heç də o bəzi ekspertlərin düşündüyü sıradanlaşdırdığını göstərdi. İstədim elə o siyasi münasibətlərə və strateji e, tərəfdaşlıq məsələlərinə toxunasım. Bəli, tamamilə doğrudur. Mən ilk öncə istərdim ki, bax siz dediniz, Qazaxstan-Azərbaycan münasibətlərinin tarixi köklərinə ə nəzər saldıqda lap elə uzaq tarix deyil hətta son Sovet imperiyasının son dövrlərinin özündə belə Qazaxstan Azərbaycan münasibətləri çox isti münasibətlər olubdu, yaxın münasibətləriniz olubdu. Və ə, xüsusilə ə, Sovet imperiyasının dağılması mərhələsində mən e, tərcüməçilərin diqqətinin çatdırım ki ilk etiraz imperiyaya imperiya siyasətinə ilk etiraz məs Qazaxistanda olmuşdur bizim elə 86-cı ildə. Bəli, o 80-ci illərin sonu 90-cı illərin əvvəlləri bizim həm də siyasi həyatımızda çox oxşar hadisələrlə məamilədirdi və e, həmin hadisələr o qırılcım demək olar ki sonra o, bütün var. Sovet imperiyasının ərazisinə sıçradı. Amma Qazax millə azadlıq hərəkatının ilk o ruşeymləri təbii ki imperiyanın dağılmasında mühüm rol oynadı. Və ondan sonrakı proseslərdə yadınızdadırsa Qarabağın işğalı, Ermənilər tərəfindən işğal edilməsi I Qarabağ müharibəsi dövründə belə deyək Qazaxstan digər ə o vaxtı ki, o postsovet respublikalarına nisbətdə Azərbaycanın mövqeyini həmişə müdafiə edilən bir ölkə olubdu. Yadınızdadsa, mən bir tarixi faktı da diqqətinizə çatdırım. O dövrün müşahidələrini yaddında saxlayan insanların xatirindədir Boris Yeltsinin, Rusiya Federasiyasının prezidenti Boris Yeltsinin karabağa səfərlərində onun yanında həmişə Nursultan Nazarbayev olurdu. Ə, və ə, digər bir tərəfdən də ə, o proseslərdən Nazarbayevin Yeltsinin yanında olması təsadüfi değildi. O bir balanslaşma siyasəti idi. Təbii ki, Rusiya ermənlərin, Moskva ermənlərinin yanında idi. 1-ci Qarabağ müharibəsində ermənlərə hər cür dəstəyi verirdi və o da bir növ bir az balanslaşdırmaq üçün neytral e, fikir yaratmaq üçün e, Nazarbayev də yanında gətirildi və e, yəni e, bundan sonrakı proseslərin özü baxmayaraq ki e, müəyyən e, ağırlı nəticələrlə e, müşahidə olundu və e, bir misalı da çəkin mən diqqətinizə çatdırım. E, gərək ki MDB sammitinin Kazaxıstanda keçirilmə ə, anı var idi. Tarixi andı o mənim yadımdadır. Orda Nazarbayev Azərbaycan dövlət başçısı ilə Əliyevin ə, mesajını Sarksiyana çatdıranda onun doğrudur. qulaqları saraldı, nə tər stress keçirdi. Yəni bu özü Qazaxstan və Azərbaycan qardaşlıq münasibətlərləni, yəni üst səviyyədə olmasını göstərir. Samamilə doğrudur. Azərbaycan orada təmsil oluna bilməzdi, çünki MDB-nin sammiti idi, MDB iclası. Orda o MDB-yə daxil olan dövlət başçıları idi və qəfildən və heç gözlənilmədən ə Azərbaycan o ə, sualı ortaya ha, öz də ədalət mövqeyindən Azərbaycanın haqlı ədalətli mövqeyini ortaya qoyması təkcə Ermənistanın nakotası almadı. Rusiya. Da, Rusiyanın özünü çox... də, bəli, onlar da nakotası aldı və bu baxımdan ümumiyyətlə isti münasibətlər Qazaxstan və Azərbaycan ə, qardaşlıq münasibəti ə, digər türk dövlətlərinə də sirayət eləyir və bildiyiniz kimi E, bu saat müxtəlif e, güc mərkəzləri konsentrasiya olunubdu və dünyada baş verən qlobal proseslərə təsir baxımından müxtəlif hətta tarixdə tutaq ki, bir-birini düşmən münasibətdə olan ölkələr indi bir blokda bəzən formalaşır. Bloklaşma davam edir və bunun içərisində isə e, türk dövlətlərinin xilas yolu yeganə xilas yolu Türk dövlətlər birliyinin möhkəmlənməsindən keçir. Və digər bir tərəfdən də bir sıra tələ yüklü dünyəvi proseslərə Türk dövlətləri birliyinin töhfəsi göz qabağındadır. Bu gün dünyanın ə, demək olar ki diqqətini cəlb edən ən böyük problem olan ə, Ukrayna ə, problemində, Rusiya-Ukrayna müharibəsində ə, artıq başqa variantı tapa bilmirlər. Yəni Türkiyənin rolu, Türkiyənin bu münaqişədə e, inglislər impartial deyir, tərəfsiz rolunu hamı qəbul eləyir. Məsələn, digər bloklarda, digər bloklar ya Rusiya tərəfini qəbul eləmir, ya Ukrayna tərəfini qəbul eləmir. Yəni onlar özlərinin tərəfsiz mövqelərini itiriblər. Hansı zamanda Qərbin də münasibətlərində çaalanma var məsələlərə. Doğru. Bəli. Iı, demək ıı, Qərb ölkələr, yəni eyni ittifaqda olan Qərb ölkələri bəzi məsələlərdə bir-birilərinə didişməyə gəlirlər və bu da təənnir eləmir. Məsələn, digər bir tərəfdən Rusiyanın ıı, silahla təhdidi məsələsində bir sıra ölkələr artıq özlərinin tərəfsiz mövqeyini itiriblər. Itir Bu tərəfsizliyi bizim ıı, tamaşaçılara daha yaxındı. Mən yenə rəhmətlilik deyəkmi, ya cəhənnəmlilik deyək Minsk qrupunu yada salmaq istəyirəm. Minsk qrupunun o üç üzvünün içərisində tərəfsizlik mövqeyi sərciləyə bilmədilər deyin, tərəf tutdular deyin, o qrup məhv oldu. Ona görə də Türkiyə ə bütün digər bloklar çərçivəsində Türkiyə və eləcə də Türkiyə timsalında Türk dilli dövlətlər birliyi bu tərəfsizlik mövqeyini dünyəvi proseslərdə ədalətli mövqe sərgiləməyi baxımından ə daha çox cəlbedicidir və gələcək perspektivdə güman olunur ki, bu birlik öz ətrafında, öz nüfuz çərçivəsində daha böyük güclərin diqqətini cəlb eləyəcək. Rəsmiyyəm çox vacib məqam qeyd elədiniz. Türk dövlətləri təşkilatının bundan sonrakı dövrdə hansı fəaliyyətləri önə çəkəcək və eyni zamanda fərqli bir güc kimi artıq dünyada e, hesab elirəm ki, o cür gətirləri ortaya qoyubdu. Çünki bəzi e, Qərb ekspertləri hesab elir ki, yaxın zamanda Türk dövlətləri təşkilatı nəyin iqtisadi güc, nəyin ki bir müttəfiqlik gücü, bu həm də böyük bir hərbi gücə çevrilə bilər və bu həm də bəzi Qərb ölkələrini, xüsusən də Rusiya bunu biruza verməsə də, Rusiyanı çox ciddi şəkildə narahat edir. Amma Bakı Astana strateji bu müttəfiqlik kontekstində Türk dövlətləri təşkilatının güclənməsinə nə dərəcədə töhfə verə biləcək? Çünki hər iki prezident demək olar ki öz mövqeləri ilə bu məsələdə siyasi iradə örtüyə qoyacaqlarını açıq şəkildə bəyan elədilər. Yəni burada hər iki tərəfin siyasi iradəsi var və Türk dövlətləri təşkilatının güclənməsi, onun daha geniş bir məsrhdə əhatə eləməsi, təsir imkanlarının artırılması bu qaçılmazdır. Amma burada fərqli bir e, tendensiya var buya dan ibarət. Nəzərə alsaq ki, Türk dövlətləri təşkilatında təmsil olunan ölkələrin heçdə hamısı eyninin hərbi blokda nə də iqtisadi blokda təmsil olunmur. Deyək ki, Türkiyə NATO blokunun üzvüdür, deyək ki, Qazaxstan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür, Azərbaycan deyək ki, bunun heç birisində yoxdur. Bu nöqtəyə nəzərdən bu fərqli bloklarda təmsil olunan, hətta bəzi hallarda bir-birinə zidd olan bloklarda təmsil olunma sonrakı mərhələdə Türk dövlətləri təşkilatının bir hərbi blok kimi formalaşma bilməsinə nə dərəcədə mənfi təsir göstərə bilər, yoxsa artıq da bunun da çözülmə yolları necə deyirlər bu ölkələr tərəfindən müəyyən olunubdu, bu müzakirə olunubdu və yəqin ki, yaxın zamanda çox fərqli bir e, alternativ münasibət ortaya qoyula bilər. Raziyam o fikirlərlə. Təbii ki, e, türk dövlətləri üçün siyasi birliklər baxımından o fərq müxtəlifliyi zamanla ə aradan qalxır. Vaxtilə daha dərini idi bu proseslər. Çünki tutaq ki, Türkiyəyə münasibət Sovet dövründə elə bir ə, siyasi ə, yoğurma prosesi ilə həddə gətirilib çıxarılmışdı ki, Türkiyəyə həmin türk xalqları, hə dövlətləri, xalqları deməyək. Xalq hmm. onsuz da. Yəni o dövlətlər bir növ antagonistikisində ə e, düşmən münasibət bəsləyirdilər. Görürsüz, zaman dəyişdi, həqiqət ortaya çıxdı və hər şey öz yerini. Yəni hə, o ideoloji maşın elə işləmişdi ki, həqiqətən tamam. də onlar elə türkəri düşmən gözündə gördü. Tamamilə siyasi rejimlər. Bəli. Təbii ki, bunu sıradan ə, xalqa biz şamil Hı. edə bilməzdik. İndi siz dediyiniz məsələnin ə, kökünə baxanda ə, zaman ə, bu dəqiqə o necə ə, üzr istəyirəm, mən o misalı təsəss çəkirəm. Mərcə Rəhbər Sabirin o şeiri H hər zaman yerinə düşən şeirdir. Dil çalxalandıqca, bulandıqca zaman nehrə kimi yağı yağı üstə çıxır, ayranı ayranlıq olur. Bax indi artıq milli düşüncə tərzinin türk xalqlarında e, təşəkkül və möhkəmlənməsi onu deməyə əsas verir ki, bu gün çürük siyasi ideyologiyalar dövrü, tarixin Zibilliyə arxivinə atılıbdı. Artıq həm də sağlam millətçilik düşüncəsi deyə bilərik. Tamamilə doğrudur. Bu gün sağlam millətçilik düşüncəsində olan, şükürlər olsun ki Türk dövlətləri birliyinin daxil olan ölkələrinin hər birində kifayət qədər potensial güc formalaşıbdı və gələcəkdə də bu güc öz təsirini göstərəcəkdir və belə deyək Ancaq mən bir şeyi deyim də, bu iç, iç baxımından elə görsəm məsən ki, Türk Dövlətlər Birliyi kiməsə qarşıdır. Qətiyən. Əksinə, dünyadakı problemlərin çözülməsində daha çox fayda verir. Tamamilə doğrudur. Əksinə, məsələn, baxın, Türk Xalqları Birliyinin tarixi birliyinin pozulması nədən irəli gəldi? O ondan irəli gəldi ki, bunlara hücumlar oldu. Yəni ə bu türkistan ərazisini rus imperiyası imperiyası tutdu. Son bu 10 parçalarda əslində Türkmenistanla, nə bilim, belə Qırğızstanla belə. Əslində o ərazi tam bir cəhətdə coğrafiya. bir coğrafiya idi, bir türk türk coğrafiyası idi. Yenə də türk coğrafiyası idi. Ancaq bu türk birliyi sırf müdafiə xarakterli idi. Türk dövlətləri birliyi, elə Türkiyə başda olmaqla Azərbaycan və Mərkəzi Asiya ölkələri son addımlara baxın bütün strateji yalnız regionda sülhün təmin olunmasına iqtisadi əməkdaşlığın artırılmasına yönəlmiş addımdır bu isə ümumilikdə əslində rifah strategiyasıdır kimin müharibə arzuladığı kimin sülh və dinc arzuladığı bu gün göz qabağ göz önündədir Yəni müharibə arzulayanlar, didişənlər, qan tökənləri bu gün əslində barışıq məsasına gələndə Türkiyə ya da düşür. Türkiyəni xatırladan, yəni Qərbin özü Türkiyəyə müraciət edir ki, ə, ən azından yaxın tarixdəki taxıl sazci və o taxıl probleminin çözülməsində hansız supla Türkiy Türkiyəyə ki, bunu siz çözə bilərsiniz və təbii ki, Türkiyə də bu məsələdə çox önəmli rol oynadı. E, təbii, burada Türkiyənin qazanacağı siyasi dividendlər var, bu normal bir şeydir və biz nəzərə alsaq ki, e, bu gün Türk dövlətləri təşkilatının bir çətir altında hərbi gücə çevrilməsi də labütdür, qaçılmazdır. Təbii ki, burada hərbi güc deyəndə bir hərbi birlik deyəndə sizin də qeyd etdiyiniz kimi bu kiməsə qarşı hansı bir zorakılıqdan və ya da ki, hərbi hücum təşəbbüsü gətirir. Bəli, bu sıx müdafiə. müdafiə kontekstində müdafiə hə. baxımından olan bir birliyə çevriləcəkdir. Və burada hesab edirəm ki, Türk dövlətləri təşkilatının güclənməsi və onun miqyasının genişlənməsi başqa dövlətləri də necə deyək, bu təşkilata üst tutmağa belə deyə də sövq eləyir. Məsələn, Tacikistan baxmayaraq ki, faş kökənlidir, amma Tacikistan Türk dövlətləri təşkilatı ilə Hı. çox yaxından ə, ə, əməkdaşlıqdadır və eyni zamanda hə. Azərbaycanla da yaxşı münasibətdə. Azərbaycanla yaxşı münasibətdə, eyni zamanda özlərinin problemlərinin çözülməsinə Azərbaycan və Türkiyənin hə. yardımına ehtiyac duyur. Hı. Necə düşünürsünüz? Yaxın perspektivdə ə, Tacikistanın bu birlliyə qoşulma ehtimalı nə qədərdir? Zaten onlar İranla münasibətləri heç də üst səviyyədə deyil, siyasi baxımdan. Mən e, bir şey diqqətinizə çatdırım ki, baxın, Macaristan türk, e, türk, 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 türk dili, türk dili deyil. Türk dili deyil olmasını. Yəni türk dili dövlətlər birliyinin əslində e, humani, humanizmə, humanizm prinsiplərinə, beynəlxalq hüququn ə e, prinsiplərinə və bəşəri, bəşəri dəyərlərə, bəşəri e, dəyərlərə söykənən bir birlikdir <laughs> və ona görə də bu xoş niyyətlə e, bu birliyin qapısını döyən hər kəsə qapısını açır. Və o ki, qaldı və bir də mən münasibətini bildirmək istəyirəm, e, təbii ki, e, qəbul olunan, istənilən qərarın icra mexanizmini ə o mexanizm olmuyun da o qərar ə, ə, həyata keçmir. Eləcə kağız parçası olur. Və elə o baxımdan da təbii ki ə, bir bu mənim subyektiv fikrim, bəlkə də adını başqa qoymaqlar amma bir Turan ordusuna böyük ehtiyac var və bu Turan Mütlək. ordusu ə, türk xalqlarının hə, ə, demək hüquqlarının, belə deyək, beynəlxalq səviyyədə müdafiəsində Türk haqqlarına olan hər hansı hərbi təcavüzün qarşısının alınmasında çox mühüm əhəmiyyət kəsb edəcəkdir. Və belə bir baxımdan bu tarixi təcrübə də var da, baxın, məsələn, Qarabağ məsələsi ağırlı acılı dövrlərdə mənim yaddamdadır. Yanımızda işgəçiyox idi ə e, niyə çünki siyasi bir təşkilat yoxuydu. Eyni zamanda siyasi münasibətlərin qurulmasında ciddi e, belə problemlər, e, problemlər var idi. Problemlər vardı və o strateji düzgün qurulmamışdı tamamilə doğru. Yəni o baxımdan da indi o keçmiş tarixi təcrübəyə nəzər salaraq ondan bir nəticə çıxartmaq lazımdır. Və bu nəticəni e, nə şərtləndirir? E, təhlükəsizlik, kollektiv təhlükəsizlik. Yəni e, e, bu Türk birliyi həm də beynəlxalq münasibətlər kontekstində digər e, böhranlı e, proseslərdə də yəni onların çözülməsi üçün addıcı missiyə kimi e, demək təmsil oluna bilər. Bu bu baxımdan mən tamamilə o fikirlə razıyam və ümid edirəm ki, e, yaxın gələcəkdə Təbii ki, biz bunu müşahidə olacağıq. Rəsim müəllim, siz bayaq efirdən öncə e söhbət təsnasında bir fikir söylədiniz ki, belə bir informasiya yayılıb ki, e Qazaxstan prezidenti Azərbaycandan, yəni rəsmi səfərini başa çatdırdıqdan sonra Ermənistan'a rəsmi səfəri gözlənilir və nəzərə alsaq ki, artıq bu gündə Qazaxstan prezidentinin Qarabağ'a gedəcəyi e artıq dəqiqləşibdir və Qarabağ arasında olacaq bu həm siyasi, həm də ideoloji baxımdan çox önəmli bir hadisədir. Necə düşünürsünüz? Tokayevin Ermənistan səfəri regional münaqişə sıbətlərin çözülməsi baxımından xüsusən də son vaxtlar ə, qərb dairələrinin və təbii ki, Rusiyanın bu regionda yenidən bir gərginlik yaratması fonunda Qazaxıstan prezidentinin Ermənistan səfəri Azərbaycan-Ermənistan münasibətləri ə, çərçivəsində ə, bizə nə verə bilər, ümumiyyətlə regiona nə verə bilər? Təşəkkür edirəm sualə görə. Demək, Qazaxıstan prezidentinin Bakı səfəri və səfərdə əldə olunan bu qarşılıqlı razılaşmalar, iqtisadi münasibətlər, kontraktların imzalanması, bunlar çox önəmli əhmiyyət daşıyır və digər bir tərəfdən bu səfərin əsas ana mahiyyəti əslində bölgədə, yəni bu Qafqaz bölgəsində son dövrlər fəallaşan qüvvələr baxımından diqqəti cəlb eləyir. Xüsusilə Amerika Birləşmiş Ştatları və Qərb'in Cənubi Qafqazda siyasətini daha da intensivləşdirməsi, aktiv siyasətini intensivləşdirməsi diqqətdən yayına bilməzdi. Və bu baxımdan da xüsusilə Fransanın Ermənistana dəstəyi və Hindistanın Ermənistana silah dəstəyi vəziyyəti Cənubi Qafqazda bir qədər daha da gərginləşdirirdi. Və bu baxımdan da quman edirəm ki, Qazaxstan Çin münasibətlərinin e, demək isti kontekstindən irəli gələrək belə bir fikir ortaya e, qoymaq olar ki, e, demək bilirsiz də Çinlə də Hindistan arasında Dabii, ciddi bu dəqiqə e, və orada mübahisəli bölgəyə <coughs> Hindistanın baş naziri Modi'nin səfəri Çin tərəfindən ciddi şəkildə e, tənqid olunubdu. E, bu e, qlobal kontekstdəki analizlər onu deməyə əsas verir ki, Cənubi Qafqazda ə, hansı tərəf sabitlikdə maraqlıdır. Baxın, ə, orta dəhliz dedik, ümumilikdə şərq-qərb nəqliyyat dəhlizinin ə, təmin olunması üçün Cənubi Qafqazda hökmən sülh və sabitlik olmalıdır. Münaqişə olmamalıdır. Burda da ən böyük maraq iqtisadi maraq Çinə məxsusdu da. Və o baxımdan da Tokayevin burdan sonra cənubi Qafqazda bildiyimiz kimi Azərbaycan həmişə beynəlxalq hüququ üstün tutaraq Azərbaycan son dövrlər ümumilikdə həmişə sülhün təhlükəsinin təmin Qafqazda təmin olmasını tərəfdardır və Azərbaycanın addımları da göz qabağındadır. Amma kim bunu körükləyir ki, burada yenidən yeni münaqişə ocağı yaradılsın və bu baxımdan da bir sıra mərkəzlər içərisində Fransa da burada xüsusi rolu var. İranın özünə məxsus rolu var, Rusiyanın özünə məxsus Qid stabililik baxımından hər birinin payı var orada. Bəyəndəcə. Qazaqstanın bəyən dövrüyə girməsi onların bu və ya digər formada bir qədər tüncə sıxılması və o balansı qoruma baxımından tərəzinin gözünün bərabərləşməsi ilədir. Tamamilə doğrudur. Yəni Qazaxstan <coughs> prezidentinin səfəri, ə Bakıya səfəri və bunun ardından ehtimal olunur. Ola bilər ki, bəlkə ə baş tutmadı və bəlkə olmadı, amma ə, hər halda ehtimal olunan bir sözlə e, səfər olsa daha faydalı olardı. Bəli. E, o səfərdə e, e, sülh prosesinə bir töhfə kimi qiymətləndirilə bilər və başqa bir tərəfdən də e, həm də e, Tokayevin e, belə deyək, nüfuzu e, kifayət qədər güclüdür. Mən. Bilirsiz də son vaxt Fransa da çox ciddi şəkildə Qazaxstanla münasibətləri tənzimləməyə e, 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 belə cəhd eləyir. Çünki o, o onların uram ehtiyatı var. E, Fransanın da ona ehtiyacı, ehtiyacı var. var. Çünki itiribdi e, Afrikada Bə olan mövqelərini və bu baxımdan da mənə elə gəlir ki çox maraqlı olar ki ə, əslində Cənubi Qafqazda ə, sül sabitlik mühiti elə məs türk birliyi türk birliyi tərəfindən yaradılsın. Çünki türk birliyi tərəfindən təmin olunduqda bu birliyin potensialı daha çox qlobal miqyasda ortaya çıxacaqdır və digər proseslərdə də ədalətli mövqeyə görə məs türk dövlətləri birliyinin vasitəçilik missiyası daha missiyasına daha çox ehtiyac duyulacaq. Baş üstəmdən təşəkkür edirəm. Çox sağ olun. Hesab edirəm ki, vaxtımızda bizə imkan verdiyi çərçivədə çox önəmli məqamlara toxunduq və bugünkü real mənzərədə başqa bir tendensiyadan diqqətdən qaçmamalıdı. Bu gün Türk dövlətləri təşkilatının Cənub Qafaz regionunda aktiv bir oyunçuya çevrilmə baxımından ortaya qoyduğu münasibətlər təbii ki, həm Rusiyanı, həm Qərbi, həm də Fars mollar rejimi ciddi şəkildə narahat elir və elə bu günlərdə Fars mollar rejimi baxmayaraq ki, guya Azərbaycana bir jest edir ki, Azərbaycanın növbətdə səfirliyi artıq əhəm, Tehran'da fəaliyyətə başlasın. Bu baxımdan bir ə, təkliflə çıxış eləyir və müraciət edir, amma başqa bir tərəfdən isə separatçı təlüşləri və bu gün Rusiyadan da idarə olunan təlüşlərin məs İran arasında onların konfransının keçirilməsi yenidən Türknə qarası təlaş müqaviləsi məsələsini gündəməyə qəsmələri, yenidən separatizmi alovlandırma ə, cəhdlərini, meyiləri. bəli, o meylləri açıq şəkildə ortaya qoyması ə, on kimi əsas verir ki, yaxın zaman kəsiyində biz ümumilikdə strateji xəttimizi zaten düz qurmuşuq, amma o qədər effektiv şəkildə idarə eləməliyik ki, cənab prezidentin də elə ötən həftə çıxışlarının birində vurğuladı ki, separatizmə bu gün biz separatizmin kökünü kəsmişik, onun yuvasını da dağıtmışıq, amma bundan sonra baş qaldıranların da başı əzləcəkdir. Bu kifayət qədər ciddi mesajdır, ciddi xəbərdarlıqdır və bu nöqteyi nəzərdən də düşünürəm ki, biz həm də ə, necə deyirlər, o, o zərarsızlaşdırma funksiyasını da yerinə yetirməliyik. Maksimum dərəcədə ə, bizim daxilimizə sızmağa çalışan və o separatçı toxumları səpmək fikrində olan o məkrədə olan dövlətlərinə qarşısına biz özümüzün alternativ və adekvat cavablarımızı qoymalıyıq. Təbii ki, bu da bizim ə, çox ə, belə deyək, əhəmiyyətli özçülü biçili və həmçində monolit bir ideoloji konsepsiyamızın icra olunmasından keçir və bu məsələdə hesab edirəm ki, Azərbaycan cəmiyyətinin hər bir üzvü öz çalışdığı sahədə mütləq özünün bacarığını önətiyə qoymalıdır. Biz bu məsələdə həmrəy olmalıyıq. Dəyərlilə izləcilər, biz siyasi şərhçi Rasim Zeynalovla Qazaxstan prezidenti Qasım Cəmatovun Azərbaycan səfəri və bu səfər çərçivəsində keçirilən görüşlər və bu görüşlərdən sonrakı mərhələdə Azərbaycan-Qazaxıstan münasibətlərinin inkişafı baxımından, Türk dövlətləri təşkilatının inkişafı baxımından, iqtisadi sahədə yeni əməkdaşlıq perspektivlərinin, necə deyirlər, yaxın gələcəkdə bizə nələr vəd edəyəcəyinə nəzər saldıq və hesab edirəm ki, bu gün Türk dövlətləri təşkilatının monolit bir quruma çevrilməsi Rasim Məəllimin də vurğuladığı kimi dünyaya ümumilikdə töhfə verə bilər. Böhranlı vəziyyətlərdən çıxış yollarının tapılması, balans siyasəti baxımından daha ədalətli və beynəlxalq hüquqa sөykənən mövqelərin ortaya qoyulması baxımından, müxtəlif hərbi bloklar, siyasi bloklar, iqtisadi bloklar arasında yaranan gərginliyin azaldılması və çözülməsi baxımından Türk dövlətləri təşkilatı mühüm bir qurum kimi bu gün öz fəaliyyətini oxçuya qoyur və bundan sonrakı mərhələdə də bu missiyasının yerinə yetirəcəkdir. Bəli, bu gün dünyada beynəlxalq hüququn bərqərar olması baxımından eyni zamanda bölgəsəl və regional məsələlərin çözülməsi nöqteyi-nəzərindən sülhün təhlükəsizliyinin və əmnəmanlığın təmin olunması baxımından Türk dövlətləri təşkilatı daha önəmli, daha faydalı bir qurum olaraq dünyaya öz töhfəsini verə bilər. Bir daha tarixə nəzər salmaq istəyirəm. Türklər dünyanın hansı nöqtəsində hakimiyyətdə olmalarından asılı olmayaraq heç vaxt başqa xalqların nə mədəniyyətini, nə də dilini, nə də milli mənəvi dəyərini əlindən almayıbdı. Bu onu göstərir ki, Türklər sülsevərdir. Bu onu göstərir ki, Türk dünyası hər zaman başqalarının haqqlarına, başqalarının hüquqlarına sayğı göstərən xalqlardır. Dəyərli izləyicilər, bizi izləməyə davam edin, az sonra proqramımıza davam etdirəcəyik.